Salam, hər vaxtınız xeyir əziz izləyicilər. Sizə Panorama Parkdan belə bir gözəl bir mənzil təqdim edirik. Mənzilimiz 19 mərtəbəli binanın 13-cü mərtəbəsində yerləşir. 65 kvadrat ümumi sahəsi var. Bir otaqdan 3 otağa düzəlib. Bura mənzilin hol hissəsidir. Geniş holu var. Mətbəx mebeli girişdə yığılıb. Belə tavana qədər mətbəx mebeli yığılıb. Holun döşəmə hissəsi granit mərmərdir, isti polnandır. Mənzilimiz bir otaqdan üç otağa düzəlib. Mən bütün otaqları göstərib, sonda da qiymət və məlumatlarını verəcəm. Keçək mənzilin birinci qonaq otağına. Bura mənzilin qonaq otağıdır. Qonaq otağının ölçüsü kifayət qədərdir. Bir 20 kvadrat olar. Stol, divan, televizor yeri, yəni hamısını yerləşdirmək olar. Qonaq otağının qarşısında eyvanı var. Eyvanla parka, gənclik parkına görüntü var. Mənzildə kondisioner də var. Pərdələr, lüstrlər asılıb, təmirdən sonra yaşayış olunur. Keçək, mən sizə eyvanı göstərim. Bu mənzilin eyvan hissəsidir. Gördüyünüz kimi kombi, kondisionerlər hamısı quraşdırılıb, qaz sayğacı. Bu mənzilin görüntüsü, gənclik parkına yola görüntüsü var. Şəhərin bir hissəsi görsənir. Keçək, digər otaqları göstərim və sonda məlumatını verəcəm. Mənzilimiz 19 mərtəbəli binanın 13-cü mərtəbəsində yerləşir. Bura mənzilin sanitar qovşağı, sanitar qovşağı bir yerdədir. Və bütün aksesuarlar yığılıb. Duş kabin, unitaz, moydadır, hamısı quraşdırılıb. Mənzilimiz tam hazırdır. Əşyanızı yığın yaşayın. Belə bir divar sadı quraşdırılıb. Bura mənzilin kiçiklər üçün nəzərdə tutulmuş yataq otağı bir uşaq üçün, yaxud bir nəfər üçün nəzərdə tutulub. İş otağı kimi də istifadə olunur, qardırob otağı kimi də istifadə olunur. Bura mənzilimizin yataq otağıdır. Gördüyünüz kimi burada da pərdəli üstür asılıb, yataq otağında kondisioner quraşdırılıb. Bir daha xatırladım, mənzilimiz Panorama Park yaşayış kompleksində yerləşir. 65 kvadrat ümumi sahəsi var, bir otaqdan üç otağa düzəlib. Sənəd çıxarış, küçə, start qiymət 159 min manatdır. Əlavə, nə sualınız olsa göstərilən nömrələrlə əlaqə saxlaya bilərsiniz. Sağ olun.